Şamaxı rayon ərazisində fəaliyyət göstərən Doppler radiolokatorun 22 iyul saat 17 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı rayonlarda dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən şərq ərazilərində mülayim şimal küləyi izlənilir. Radarın prognostik məhsullarından alınmış məlumatlara görə yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə dəyişkən buludlu əsasən yağmursuz hava şəraitinin davam edəcəyi, lakin bəzi şimal və şimal-qərb rayonları ərazilərində ara bir qısa müddətli yağış yağacağı gözlənir, ayrı-ayrı yerlərdə intensivləşəcəyi, şimşək çaxacağı, dolu düşəcəyi proqnozlaşdırılır.